Geçen defa ben seni kesmiştim Azerbaycan tarihinden. Geçen defa Qacar vardı. Dövlətinin ərazisində Azərbaycan. Hə, Azərbaycanların Cənubi Azərbaycan. Dövlətindəki vəziyyəti, hə, düzdür, düzdür. Hə. Yəni Cənubi Azərbaycanın Qacarlar dövlətinin tərkib olunması keçmiş. 19-cu əsrdə Azərbaycanda elm, maarif, mədəniyyət, milli mətbuat, ədəbiyyat, yəni o bölməni keçir. Amma birinci təhsil və elmdən danışacaq. Mətbuatdır, milli mətbuatdır, teatr meydana gəlməsidir, onu gələcəkdə danışacaq. Amma vacib olan indi ən böyük məsələ elm və mədəniyyətin hansı səviyyədə, hansı vəziyyətdə olmasıdır 19-cu əsrdə, yəni Rusiyanın işğalı, belə deyim də Rusiyanın işğalından sonra hansı vəziyyətdə olmasıdır, əsas ona danışacaq. Deməli, 19-cu əsrin birinci yarısında Rusiyanın müstəmləkəçilik siyasəti şəraiti altında, Rusiyanın müstəmləkəçilik siyasəti şəraitində. Deməli, Azərbaycanımızda mədəni həyatın bir çox sahələrində müəyyən yeniliklər var idi. Demirəm, tam yeniliklər var idi, amma müəyyən yeniliklər var idi. Düzdür, birinci yarısında müəyyən yeniliklər olsa da, amma ikinci yarısında mədəniyyətimizin bütün sahələrində inkişaf meyilləri güclənmiş. Və bir çox, belə deyim də, uğurlar qazanılmışdır. Bax, yeni tipli məktəblər açıldı, mədəni maarif ocaqları açıldı. Ondan sonra ən əsas bir nüans var, əsas odur ki, deməli, Rusiyada bir də qərb, bir Avropada, Rusiyada, məsələ, Qərbi Avropa hara deyirik biz? Almanya, İngiltərə, Fransa və s. İspanya. İspanyada. Amma ən çox, belə deyim də, ən çox İngiltərədir, Fransadır, bir də Almanyada. Ən çox bu ölkələridir bizim Azərbaycanların təhsil aldığı. Bir, Rusiyada bir də Qərbi Avropa Universitetində ali təhsil almış ilk Azərbaycanlı ziyarlar, artıq ilk Azərbaycanlı kadrlar yetişmişdir. Hansı ki, Avropa mədəniyyətini artıq öyrənmişlər. Avropa mədəniyyəti deyəndə siz elə başa düşməyin ki, bu geyimdir, modadır, elə yox ha, Avropa mədəniyyəti nədir? Elm və texnika. Mən Avropa mədəniyyəti deyəndə siz həmişə bunu başa düşün. Elm və texnika. Başqa bir şey ağlınıza gəlməsin. Moda yox, paltar yox, o məsələlər yox. Elmi və təhsil və texnikası. Əsas bu idi. Deməli, onlar da Avropada, yəni təhsil alıb qayıdan ziyalılarımız yerli ziyalılarla bir yerdə. Yəni, bunlara deyirlər, o həm xaricdə bitirib gəlmiş Avropada, həm də yerli ziyalılara. Bunların ikisinə demokratik ruhlu ziyalılar deyirlər. Deməli, demokratik ruhlu ziyalılarımız vətənimizə qayıdandan sonra, vətənimizə gələndən sonra vətənin taleyi ilə, yəni Azərbaycanımızın taleyi ilə bağlı məsələlər ön plana çəkilir. Birinci, vətənimizin taleyi ilə bağlı məsələlər ön plana çəkilir. Sonra, xalqın milli şuurunun oyadılması sahəsində, milli şuurun, ağılın, dərrakənin oyadılması sahəsində məqsədlərini fəaliyyət göstərilir. Yəni, milli şuur nə deməkdir? Rusiya müstəmləkəçiliyi əleyhinə, ondan sonra xalqın mariflənməsinə, xalqın savadlanmasına, bax, buna yönəlik tədbirlər görməyə başlayırlar. İndi belə deyim də, gələk birinci təhsilin vəziyyətinə baxaq, görək, təhsilinə vəziyyət deydi, məktəblər necə açıldı, gimnaziyalar necə açıldı, indi gələk əsas onlara. Deməli, Azərbaycanımız, yəni Şimali Azərbaycan, belə deyək də, Şimali Azərbaycan Rusiya tərəfinə işğal eləyəndən sonra Çar hökuməti maarif və mədəniyyət sahəsində, Çar hökumətinin mədəniyyət və maarif sahəsində ən başlıca vəzifəsi nə idi? Ruslaşdırma siyasəti. Yəni, birinci olaraq Çarın məqsədi ölkənin, yəni Azərbaycan, daha doğrusu Azərbaycanda ölkəmizdə imperiya maraqlarına uyğun, yəni Rusiya imperiyasının maraqlarına, Rusiya imperiyasının beyninə uyğun insanlar yetişdirmək. Bax, birinci buydu. Ona görə də əsas vəzifə əhalini ruslaşdırmaq, xristiyanlaşdırmaq və bundan sonra Çar hökuməti fikirləşirdi ki, bölgədə
çarın siyasətinə bax, o dövrdə 19-cu əsrdə çarın siyasətinə bax, yeritlik siyasətə bax ki, deyir ki, bölgədə elə təhsil müəssisələri qurmaq lazımdır ki, elə siyasət, mən maarif və mədəniyyət sahəsində elə siyasət yeritmək lazımdır ki, azərbaycanlılar, yəni onlar azərbaycanlılar aslında tatar və ya müsəlmanlar deyirlər ki, Azərbaycan kimliyindən bizi uzaqlaşdırsınlar. Elə siyasət yeritmək lazımdır ki, tatarlar, azərbaycanlılar yerli əhali nəinki rus dilində Yunanda da rus dilində düşünsün. Bunların yeritdiyi siyasət buydu. Həm nəinki rus dilində danışmaq, rus dilində düşünsün deyirdi xalq. O qədər belə qəddar həm istər iqtisadi sahədə, həm mədəni, həm maarif, hər bir sahədə ruslar artıq öz maraqlarına uyğun hərəkət edirlər. İmperial maraqlarına uyğun hərəkət edirlər. Amma ki, bir şey var idi. Xanlıqlar dövründən qalma məktəblər vardı. Hansı ki, indi ibtidai təhsil verən məktəblər nə idi? Bir mollaxanalar idi, bir də mədrəsələr idi. Həmin mollaxanalarda, bir də mədrəsələrdə hələ də dərslər keçilirdi. Hansı ki, bu mollaxanalar, bir də mədrəsələr hələ də vəq torpaqlarından gələn gəlir hesabına saxlanılırdı. Baxın, Rusiya işğal eləyəndən sonra deməli hələ də vəq torpaqları mövcud idi. Yəni, həmin bu mollaxanalar və mədrəsələr vəq torpaqlarından gələn gəlir hesabına saxlanılırdı. Çar hökuməti Rusiya Şimali Azərbaycanı, yəni Azərbaycanımızın sərvətlərini, varını, dövlətini soyub talayırdı, amma bundan bir qəpik də olsun, yəni indi mən qəpik deyirəm, o dövrdə bir pul başqa idi, rubl idi. Bu gəlirdən, əldə elədiyi küllü miqdardan gəlirdən xalqımızın maariflənməsi üçün, savadlanması üçün bir qəpik pul xərcləmək istəmirdi. Heç bir şəkildə təhsil elm sahəsinə pul yatırmaq istəmirdi. Amma ki, bir şey var idi da, rusları maraqlandırırdı ki, burada təhsilli insanlar yetişməlidir. Amma onu daha çox Çar Rusiyasını, daha çox maraqlandırırdı ki, bölgələrdə işğal elədi, tək Azərbaycan yox, işğal elədi bütün bölgələrdə rus dilli məktəblərin açılması idi. Əsas rus dilli məktəblər açılması. Ona görə də 1829-cu ildə Çar fərman imzalayır ki, Cənubi Qafqazda, yəni Şimali Azərbaycanda rus dilində təhsil verən ilk ibtidai orta məktəblər açılsın. İbtidai 4 sinif. İbtidai orta məktəblər açılsın. Həmən bu məktəblərə də ancaq və ancaq bölgədə fəaliyyət göstərən, bölgədə xidmət eləyən rus zabitlərinin evlatları, rus məmurlarının evlatları, bir də bu indi vəziyyətə uyğun olaraq, yəni komendantlardır, nə bilim sonra qubernatorlardır və onların evlatları, ancaq və ancaq onların evlatları oxumalıdır. Çünki niyə? Gələcəkdə bu qubernatorlar, bu çar məmurları və digər rus məmurları vəzifədən getdikdən sonra bu ölkəni, Azərbaycanı artıq yaxşı tanıyan, bizim mədəniyyətimizə mədəniyyətimizlə tanış olan gələcəkdə Çar Rusiyasına xidmət edəcək insanların yetişməsi üçün bu fərman imzalanmışdır. Yəni, gənə bu fərman özlərinə xidmət edir. Özlərinə belə deyim, yenidən xidmətçi yetişdirmək üçün. Bu əsasnamə ilə həmən Çarın imzaladığı 1829-cu il əsasnaməsinə görə ilk qəza məktəbi deməli 1830-cu ildə Şuşada açılır. İlk qəza məktəbi 1830-cu ildə Şuşada açılır, amma sonra qəza məktəbləri çox şəhərlərimizdə açılır. Bakıda açılır, Gəncədə açılır, İrəvanda açılır, sonra Dərbənddə açılır, Naxçıvanda açılır, Şamaxıda da açılır, sayrı şəhərlərimizdə də açılır. Yəni ilk qəza məktəbləri sayrı şəhərlərdə də açılır. Düzdür, burada tədris rus dilində aparılırdı. Demirəm, tədris rus dilində aparılırdı və əhalini ruslaşdırmağa çalışırlar. Amma bir şey var idi. Bu məktəblərdə Azərbaycan dili də bir fən kimi tədris olunurdu. Amma məcburi yox. Bir dənə bunu yadda saxlayın.
Amma birazdan bir məktəblərdə yazam, orada məcbur idi. İlk açılan bu qəza məktəblərində Azərbaycan fən kimi öyrədilirdi, amma məcburi deyildi. Bunu da öyrənən onsuz da Azərbaycanlı balalardı. Ruslar Azərbaycan dilini öyrənmək o qədər də həvəsli deyildi. Hətta Azərbaycan dilində də bir neçə dərslik yazılmışdı. Artıq qəza məktəblərində, həmən bu açılmış qəza məktəblərində demək olar ki, 19-cu əsrin ortalarında, hardasa 50-ci illərində artıq Azərbaycanlı balalar da təhsil alırdı. Və 1857-ci il belə deyim də, araşdırmasına görə onların sayı 148-ə çatmışdı. Baxın, 1830-cu ildə açılıb ilk qəza məktəbi. Amma 27 il ərzində cəmi 148 Azərbaycan balası orada təhsil alır. Cəmi 148. 1872-ci ildə Çarın fərmanına əsasən Şimali Azərbaycandakı, yəni Azərbaycanımızdakı bütün qəza məktəbləri 6 illik təhsil verən pullu məktəblərə çevrilir. 6 illik təhsil. Yəni, ibtidai sinif yox, 4 illik, 6 illik ibtidai təhsil verən məktəb. 1874-cü ildə Çar kənd məktəblərinin qurulması haqqında fərman imzalıdır. Deməli, kənd məktəbləri necə qurulmalı idi? Həmən bu 1874-cü il əsasnaməsinə görə. Deməli, kənd məktəblərində ancaq kəndlilərin uşağı oxuyur. Kənd məktəblərində ancaq kəndlilərin uşağı oxuyur. Bu məktəblərin saxlanılması kənd cəmiyyətinin üzərinə düşür. Yəni, bir növ kənd cəmiyyəti nə demək? Kəndlilər orada özlərinə cəmiyyət qurmuşdular, yəni istər kənd təsərrüfatı sahəsində, istər malda. Həmən bu məktəbdə oxuyan onların evladları məhz onların özlərinin hesabına, onların özlərinin, belə deyim də, gəliri hesabına oxumalıydılar. Bir də təhsil yalnız və yalnız rus dilində olmalıydı. Amma yenə də Azərbaycan dili dərsliyi var. Hələ məcburi deyil. Yəni, istəsələr öyrənirlər, istəməsələr öyrənirlər. Amma Azərbaycanlı balalar öyrənirlər Azərbaycanlı. Rusiya hökuməti tərəfindən Şimali Azərbaycanda ilk rus dilli orta təhsil müəssisəsi, ilk orta təhsil məktəbi 1865-ci ildə Bakıda gimnaziya şəklində açılır. İndi deyəcəksiniz ki, müəllim, necə bir yaxud edirsiniz 1830, indi deyirsiniz 1865. Bax, bir dənə mən burada sözümə diqqət edin ki, orta təhsil. Nə deməkdir? Orta təhsil, yəni 11-ci sinifə qədər olan. Yax ki, Şuşada açılan qəza məktəbi idi. O 4 illik təhsil verirdi, ibtidai təhsilik. Sonra 72-ci ildə bu ibtidai təhsil verən məktəblər, qəza məktəbləri. Orada 6 illik təhsil verən məktəblər. Amma ilk orta təhsil verən, bax, bu artıq 11 illik təhsildən zövbət gedir. 1865-ci ildə Bakıda açılır. Buna gimnaziya deyirlər. İlk dəfə Bakıda açılır. Bundan sonra Gəncədə də açılır. Bakıda açılandan sonra gimnaziya Gəncədə də açılır. Çünki Azərbaycanın iki dənə ən böyük şəhəri var idi. Var idi və var. Onlar Bakıdır və Gəncədir. Ona görə Çar hökuməti ikinci gimnaziyanı açır Gəncədə. 1874-cü ildə Bakıda ilk qız gimnaziyası açılır. İlk. Qız gimnaziyası 1874-cü il. Yəni, qızların tam orta təhsil alması üçün ilk orta məktəb açılır. Deməli, bu orta məktəblərin, bir şey deyim sizə, bu orta məktəblərin hamısı pullu idi. Elə fərz eləməyin ki, Çar hökuməti atasının xeyrini edirdi. Xeyr, bu məktəblərin hamısı pullu idi. Bizim pullarımızı onsuz da yiyib talayır, əhalinin üzərinə ağır vergi qoyub, üstə gəl hələ bu məktəblərin hamısını da pullu eləmişdi. Deməli, bu məktəblərdə təbii olaraq ki, əgər məktəb açılırsa, məktəbdə dərs deyən insan lazımdır. Məktəbdə dərs deyən müəllim lazımdır. Deməli, müəllim kadrlarını yetişdirmək üçün də 1876-cı ildə Qori-də müəllimlər seminarı açılır. Qori indi Gürcüstan ərazisindədir. O vaxt Azərbaycan ərazisi sayılırdı, dediyim kimi də. O vaxt Gürcüstan Ermənistan deyən bir şey yoxdur. Onların hamısı Azərbaycan ərazisi idi. İndi nəsə də o vaxt keçdi. Deməli, Qori-də müəllimlər seminarı açılır 1876-cı ildə. Sonra 1879-cu ildə Allah rəhmət eləsin, Mirzə Fətəli Axundzadə ilə və
yenə Allah rəhmət eləsin. Aleksey Çernyevski var. İndi deyəcəksə ki, müəllim rus dilini ona niyə elə deyirsən? Amma görəcəksə Aleksey Çernyevski nə edir. Deyəcəm indi biraz. Deməli Aleksey Çernyevski ilə Mirzə Fətəli Axundzadənin gərgin səyləri nəticəsində 1879-cu ildə deməli Qori müəllimlər seminariyasının Azərbaycan şöbəsi açıldı. Əgər Aleksey Çernyevski Azərbaycan xalqı üçün bu qədər çalışıb vuruşubsa, bu qədər çalışıb vuruşubsa ki, müəllimlər seminariyasının Azərbaycan şöbəsi açılsın. Deməli, məhz ona görə deyirəm ona Allah rəhmət eləsin. Və bir şey də var, Çernyevskinin bir söhbəti də var, mən onu deyəcəm. Öz qələminlə yazdığı bir söhbətdir. Deyir ki, Azərbaycanlılarda görkəmli maarif və mədəniyyət xadimləri çıxacaq. Öz misralardan deyil ama. Azərbaycanlılardan görkəmli maarif və mədəniyyət xadimləri çıxacaq. Onlar deyir, ana dilində dərsliklər tərtib eləyəcəklər. Azərbaycan xalqının zəngin ədəbiyyatını, tarixini cilt-cilt yazacaqlar. Deyir, bugün mənim elədiklərim çox cüzü görsənəcək, çox cüzü görsənəcək. Amma deyir, mən iftixar edirəm ki, ilk vətən dili kitabını Azərbaycanlılar üçün mən yazmışam. Deməli, ilk vətən dili kitabını Azərbaycan dili dərsliyini Azərbaycanlılar üçün yazan Aleksey Çernyevskidir. Və Qori müəllimlər seminariyasının Azərbaycan şöbəsində açılmasında böyük rol oynayan Aleksey Çernyevskidir. Buna görə mən o insana hörmətlə yanaşıram. Buna görə mən o insanı çox istəyirəm. Buna görə onu rəhmətlə anıram. Deməli, belə deyim də, təhsil sahəsində mühüm yeniliklərdən biri də, əsas mühüm yeniliklərdən biri də, bax, artıq gəlirəm yeni bir mərhəliyə. Təhsil sahəsində ən mühüm yeniliklərdən biri Azərbaycanlı ziyalıların təkidi ilə, Azərbaycan ziyalılarının gərgin səyi ilə Rus-Azərbaycan məktəblərinin açılmasıdır. Deməli, bu Rus-Azərbaycan məktəbinin fəaliyyətini oldu. Nədən ibarətdir? Deməli, bu məktəblərin əsas məqsədi Azərbaycanlı şagirdləri orta məktəbə hazırlamaq. Yəni ki, orta məktəb dediyim haradır? 11 illik təhsilə hazırlamaq. İbtidai sinifdən, bunlar ibtidai sinif sayılır. Rus-Azərbaycan məktəbi ibtidai sinif sayılır. İbtidai sinifdən sonra orta təhsil, yəni 5-dən 11-ə qədər. Ora hazırlamaq idi. İlk belə məktəbi də 1887-ci ildə açanlar, deməli kim olub? Həbib bəy, Mahmud bəyov, hansı ki ona da Allah rəhmət eləsin, gələcəkdə xalq cümriyyətinin qurulması üçün böyük çaba sərf eləyəcək, xalq cümriyyətinin qurulmasında rolu olanlardan biridir. Allah ona da rəhmət eləsin. Məhz Bakıda həmən o Rus-Azərbaycan məktəbinin açılmasında 1887-ci ildə biri Həbib bəy, Mahmud bəyovdur. Biri də Qənizadədir, Qənizadənin adı Məcid Qənizadə. Məcid Qənizadə idi. Hə, indi niyə görə bu Rus-Azərbaycan məktəbi vacib idi? Artıq bu Rus-Azərbaycan dili məktəbində Azərbaycan dili dərsi məcbur idi. Gördünüz? Digər o gimnaziyalardan fərqli olaraq, qəza məktəblərindən fərqli olaraq Azərbaycanda açılan Rus-Azərbaycan məktəbində əsas fən Azərbaycan dilidir və Azərbaycan dili məcbur idi. Yəni, burada Ruslar da oxusa, Azərbaycanlar da kim oxursa oxusun, bu məktəbdə oxuyan hər kəs Azərbaycan dilini öyrənməlidir. Bitti. Azərbaycan dili əsas fən kimi idi. Deməli, 19-cu illər arasında bu 30 il ərzində Azərbaycanda Üsul-i Cədid adlı məktəblər açıldı. Üsul-i Cədid nə deməkdir? Yəni, yeni tipli. Üsul-i Cədidin mənası odur. Yeni tipli məktəblər açıldı. Birinci məktəbi Seyid Əzim Şirvan Üsul-i Cədid məktəbini, birincini Seyid Əzim Şirvanı Şamaxıda açır. Birincini Seyid Əzim Şirvanı açır. Sonra Şuşada açılır, nə bilim, Mir Möhsün Nəvvabdır, Naxçıvanda açılır, sonra İravanda, bir də Təbrizdə Həsən bəy Rüşdiyə belə məktəblər açır. Bu məktəblərin fəaliyyəti nədən ibarət? Niyə görə üsulü yeni məktəblər deyirlər?
Bu məktəbin birinci vəzifəsi ondan ibarət idi ki, birinci olaraq artıq əzbərləmə deyil, şuurlu mənimsəmə yolu ilə dərs keçilirdi. Yəni, şagirdlər mütləq əzbərləmə deyil bir şey yox idi. Şagirdlər bunu şuurlu olaraq mənimsəməliydi. İkincisi, bədən cəzası yığışdırılmışdı. Yəni, sən dərsi öyrənmədin, səni dövmək, bədən cəzası, bunların hamısı yığışdırılmışdı. Bədən cəzası yığışdırılmışdı. Artıq şagirdlər həsir üzərində deyil, parta arxasında otururlar, həsir yığışdırılmışdı. Parta arxasında otururlar, sonra yazı lövhəsi var idi, bir də qlobus. Qlobus kimi artıq yeni texnikalar gətirilmişdi. Deməli, həmən bu mədəni maarif ocaqlarının, belə deyim də, qurulmasında, mədəni maarif ocaqlarının təkmilləşdirilməsində 19-cu əsr ikinci yarısında kitabxanaların və qiraatxanaların böyük rolu var. Kitabxana və qiraatxana. İndi deyəcəm, kitabxana bir dəqiqə edimsə deyəcəm qiraatxana nədir. Deməli, Bakıda və Gəncədə əhalinin ümumi istifadəsi üçün kitabxanalar açılmışdı. 1894-cü bu kitabxananı bildirir, bunu bilirik. 1894-cü ildə isə Nəriman Nərimanov ilk qiraatxananı açır. Hələ qiraatxana nədir? Qiraatxaniya gündəlik qazetlər, jurnallar gəlir. Azərbaycan dilində çap olunan qazet və rus dilində də dəxli yox. Gündəlik qazetlər, jurnallar gəlir. Əhali içində kim istəsə gəlir bu qiraatxanada oturur, pulsuz, parasız. Gündəlik o qazetləri, jurnalları oxumaqla Azərbaycan həyatındakı siyasi, mədəni, maarif dəyişikliklərinin hamısını öyrənirlər. Bax, qiraatxanın əsas vəzifəsi bundan ibarət idi. Deməli, 19-cu əsrin ən böyük mütəfəkkirlərindən biri Abbas Qulu Ağa Bakıxanovdur. Hansı ki, həmən bu Abbas Qulu Ağa Bakıxanov bir dəqiqə uşaqla xahiş edirəm sizdən, bir dəqiqə gözləyin. Hə, deməli, Abbas Qulu Ağa Bakıxanovun şərqşünaslıq və ədəbiyyat, daha doğrusu şərqşünaslıq deyəndə şərq dilləri və ədəbiyyat sahəsinin böyük biricisidir. Həmən o Abbas Qulu Ağa Bakıxanov, Allah rəhmət eləsin, Abbas Qulu Ağa Bakıxanov, deməli, Azərbaycan tarixini əsaslı faktlara dayanaraq, belə deyim də, əsaslı faktlara dayanaraq, Azərbaycan tarixini ən qədim dövrdən 1813-cü il Gülüstan müqaviləsinə qədər Azərbaycan tarixini dəqiq şəkildə araşdırıb yazan ilk insandır. Və o əsərinin adı da Gülüstan-ı İrəm əsərdir. Hal-hazırda o kitab düz deyəsən satışda azdır, amma bilirəm ki, internetdə var. Gülüstan-ı İrəm əsərdir. O orada həqiqətlər yazılır. Mən özüm oxumuşam o əsəri. Çox gözəl əsərdir və Gülüstan-ı İrəm əsəri ən dəyərli əsərlərdən biridir. Hansı ki, Azərbaycan tarixini əsaslı faktlar əsasında qədim dövrdən günümüzə qədər araşdırıb. Deməli, bundan başqa 19-cu əsrdə xanlıqlar dövrü hələ mövcud ikən, xanlıqlar dövrü olmayandan sonra da, xanlıqlar dövrü hələ mövcud ikən, xanlıqlar haqqında çox gözəl tarixi əsərlər yazılıb. Onlardan bax, indi günümüzdə mövcud əsərlər var, hansı ki, bizim məktəbin kitabxanasında da var. O əsərlər məktəbimizin kitabxanasında da var. Məsələn, Mirzə Camal Adgözəl bəyin Qarabağnamə, Mirzə Camal Cavanşirin Qarabağ tarixi. Həmən o Mirzə Camal Cavanşir Qarabağ xanı, Pənahəli xanın qardaşı oğludur. Mirzə Camal Cavanşir. Həmən o Mirzə Cavan Cavanşir Qarabağ tarixini yazıb, sonra Şəki xanlarının tarixi var, sonra Hacinskinin Qubalı Fətəli xan haqqında yazdığı böyük əsərlər var. Nəysə, bu əsərlər xanlıqlara aid əsərlərdir. Deməli, bu dövrdə coğrafiya elminin inkişafında yenə ən böyük rolu oynayır Abbas Qulu Ağa Bakıxanovla Hacı Zeynalabdin Şirvani. Abbas Qulu Ağa Bakıxanovla Hacı Zeynalabdin Şirvani
Azərbaycanda coğrafiya elminin əsasını qoyurlar. Görün, Babbas Qulağa Bakıxanov nələrin əsasını qoyur. Coğrafiya elmi, tarix, şərq dilləri, nə bilim, sonra ədəbiyyatın. Gör nə qədər bu insan savadlı insan olub ki, nə qədər elm sahəsində araşdırmalar olub. Deməli, bir də bir şey var. Rusiyada şərqşünaslıq elmi. Rusiyada şərqşünaslıq elminin əsasını qoyanlar Mirzə Kazım bəylə Mirzə Cəfər Topçubaşov idi. Deməli, Mirzə Cəfər Topçubaşov uzun müddət Peterburq Universitetində dərs deyib. Fars dilində dərs deyən ilk insan bu olub və kafedra müdür olub. Peterburq Universitetində kafedra müdür olub. Rusiya Arxeologiya Cəmiyyətində Şərq Numizmatika Şöbəsinə başçılıq edib. Şərq Numizmatika Şöbəsi nə deməkdir? Bax, numizmatika sözünü kim mənə deyə bilər? İçinizdən numizmatika sözünü bilən var? Qədim pulların öyrənilməsi. Ay, sağ ol. Qədim pulların öyrənilməsi. Numizmatika qədim pulların, düzdür. Numizmatika qədim pulların öyrənilməsi. Kim o deyəsən, sayf eləmirəmsə mənə... Azad dedi, məlim, azad. Azad dedi, hə, elə bildim, Ramil dedi. Hə, azad dedi. Hə, şərq pullarının öyrənilməsi deməkdir. Numizmatika ümumiyyətlə pullarının öyrənilməsi deməkdir. Deməli, bu insan Rusiya Arxeologiya Cəmiyyətində şərq pullarının öyrənilməsi şöbəsinin rəisi olub. Və şərq dillərində çoxlu əsərlər yazdığına görə, şərq dilini mükəmməl bildiyinə görə və Avropa ölkələrində bunun təbliğ elədiyinə görə Böyük Britaniya Kral Asiya Cəmiyyətinin həqiqi üzvü olub. Böyük Britaniya, yəni İngiltərə Kral Asiya Cəmiyyətinin həqiqi üzvü olub. Dünya şöhrətli şərqşünas alim Mirzə Kazım bəy, bir şey deyim sizə, Mirzə Kazım bəyi Rusda zorla xristiyanlaşdırıblar. Zorla. Yəni xristiyanlığı seçməsə onu öldürəcəklərinə təhdid ediblər. Yəni onu bilərsiniz. Deməli Ruslar onu zor. Hə. Deməli, dünya şöhrətli Mirzə Kazım bəy əvvəlcə Kazan Universitetində kafedrə müdür olub, birinci. Sonra da oranın dekan olub. Sonra Peterburq Universitetinə gəlib və bu pedagoloji fəaliyyətini davam elətdir. 1853-cü ildə Peterburq Universitetində Şərq Dilləri Fakültəsini açan olub. Şərq Dilləri Fakültəsini Peterburq Universitetində açan insan olub. Bundan sonra, bundan başqa Mirzə Kazım bəy türk xalqlarının ümumiyyətlə dili haqqında, ədəbiyyatı haqqında çoxlu əsərlər yazıb. Məsələn, türk, tatar dilinin qrammatikası, sonra dərbəndnamə əsərləri, hamısı bununla ona aiddir. Dərbəndnamə və türk dili, diyor, türk, tatar dilinin qrammatikası əsərinə görə Demidov mükafatına layiq görülüb. Bundan başqa, onun əsərləri alman, ingilis, fransız dillərinə də tərcümə eləyərək dəfələrlə o ölkələrdə çap oldu. Məhz onun şərqşünaslıq elminə deyib, böyük tövfələrə görə. Görün nə qədər fəxr adı var. Deməli, Rusiya Elmlər Akademiyasının müxbir üzvü. İngiltərə Kral Asiya Cəmiyyətinin həqiqi üzvü. Onunla bundan başqa Demidov mükafatı. Görün nə qədər onun fəxri adları olub. Hələ Rusiyanın o dövrdə Azərbaycanlardan nifrət elədiyi bir dövrüydü. Müasirləri onun dövründən insanları Mirzə Kazım bəy Rusiya şərqşünaslıq elminin atası adlandırırlar. Ona görə onun məqalələri dəfələrlə Almaniyada, Fransada, İngiltərədə nüfuzlu jurnallarda çap olunur. Mirzə Cəfər Topçubaşov da ondan geri qalmayıb. Mirzə Cəfər Topçubaşov Aleksandr Sergeyeviç, yəni rus yazarı, Aleksandr Sergeyeviç Puşkinlə yaxın dost olub və ondan sonra Peterburq aristokratiyasının rəğbətini qazanıb. Aristokratiya yəqin bilirsiniz də nədir? Zadəganlarının rəğbətini qazanıb. Qribayedovla Aleksandr Sergeyeviç Qribayedovla. Həmin o Aleksandr Sergeyeviç Qribayedov kənsi ki, Türkmənistan müqaviləsindən sonra ermənilərin Azərbaycana keçirilib gətirilməsində ən böyük rol oynayıb. Aleksandr Sergeyeviç Qribayedov Türkmənistan müqaviləsindən sonra Rusiyanın Tehrandakı səfiri təyin olunub. Qribayedov və bir də Polşa şairi var idi, Adam Mickiewicz.
Adam Mitskevicin Aleksandr Zeyc Gribayedov Mirza Zafer Topçu Başov'dan Çerk dillerini öğrenirler. 1869-cu ilde Mirza Zafer Bey Topçu Başov vefat eleyende belə bir oranın rektoru, daha hemen o Peterburg Üniversitesi'nin rektoru belə bir çıxış eləyir ki, deyir ki, Peterburg Üniversitesi var olduqca Mirza Zəfər Topçubaşov adı iftiharla alınacaq. Həqiqətən elədir. Bugünün özündə də Mirza Zəfər Topçubaşov Peterburg Üniversitesi'ndə hal-hazırdır. Peterburg Üniversitesi'ndə fəxri panoda şəkili durur. Hələ də onun şəkili orada durur. Onun atası, çünki onun atası da çox savadlı insan olub. Onun atası səhv elə, Əlmərdən bəy Topçubaşov. Topçubaşov, onun atasının adı Əlmərdən bəy Topçubaşı yedirdi. Deməli, Əlmərdən bəy Topçubaşı Gəncə xanı, Cavad xanı belə deyim, mirzəsi olub. Yazısı olub da. Həm də vəziri olub. Deməli, o vaxtı hələ Əlmərdən bəy Topçubaşı deməli, Fars dilini, Ərəb dilini, Azərbaycan dilini heç. Bunlarla yanaşı bir də Rus dilini bilirdi. Rus dilini o vaxt çox təhdük alandı. Azərbaycanda bəlkə də 5-10 nəfər bilirdi, xanlıqlar dövründə. 5-10 nəfər bilirdi. Məhz o Sisyanovun o alçaldıcı məktublarına, Sisyanovun Cavad xana göndərdiyi alçaldıcı məktublara cavab yazan da mən bəy toplu. Mirza Zəfər Topçubaşovun atası Əlmərdən bəy Topçubaşıdır. Deməli, kimyacı alim, bir də kimyacılardan da, kimyacı alim, Möhsün bəy Xanlarov. Möhsün bəy Xanlarov Almaniyada Strasburg Universitetini bitirib, orada elmi araşdırma aparıb və kimya doktoru alimi adını alıb. Azərbaycanda ilk dəfə neft kimyası üzrə ilk dəfə. Neft kimyası üzrə laboratoriyanı o qurub. Azərbaycanda yadınızda salın. İlk dəfə neft kimyası üzrə laboratoriyanı quran Möhsün bəy Xanlarovdur. Bundan başqa 19-cu əsrin ikinci yarısında biologiyada, kənd təsərrüfatında, təbiət elmlərində də bizim görkəmli deməli ziyalılarımızdan, hansı ki ona da Allah rəhmət eləsin, iftiqarla onu anırıq, Həsən bəy Zərdab olub. Azərbaycan mətbuatının banisi. Biologiya, kənd təsərrüfat, təbiət elmləri inkişafında da onun böyük xidmətləri olur. O Moskva Universitetini təbiət elmləri təbiət elmləri fakültəsini qutarandan sonra Moskva Universitetini Azərbaycana gəlir, vətənə qayıdır və vətəndə pedaqoji fəaliyyətlə yanaşı elmi araşdırmalar da aparır. Görün, oyda vaxtımız da qutarır. Görün Azərbaycanda nə qədər dəyərli, nə qədər dahi şəxsiyyətlər olub. Mən elə hər dəfə sizə dərsi başa salıram, başa salıram, amma heç sizdən sual cavab eləyə bilmirəm. Çünki vaxt qalmır. Deməli, bir də sizdən görüşürük inşallah birinci gün. Birinci gün yəqin yenə Azərbaycan tarixini keçərəm. Və ümumi tarixdən də yenə baxarıq indi. Duruma görə. İndi mən proqrama baxaram, görüm nə vəziyyət. Yaxşı. Deməli, bir